Kanala abone olmağı və bildirişlər açmağı unutma. Əvvəllər yazırdı ya qabağa ki, bu oyuncudur falan, indi yazmır. Yazır da rəngini seçir. Udan oyuncunun rəngini verir. Uy bəh! O nə idi? Xoşum gəldi Arnatsa. Kimi xoş gəlməz elə şeydən? Özüm özümü öldürdüm ey. Uy bəh, göydə deydi alasısa. Gəldi mən vurdu. Bilmədim. Qırıl da burdan. Aç, aç, aç. Yıxıldım, öldüm. Sağ ol septim. Dur, zəhərləm ol burdan. Xiyar, mən... mən sana qardım da, bayo. Sən puxunu idi, dur. Hədilərə baxın, hamısı yuxarıdadırlar. Yuxarı çıxdım da bir xeyri nədir? Yaxşı elədi. Ola. Vay bilə. Ölmədin, xiyar. Bir dənə atıracağım. Nə mənə silah dəyəm? Ma baxın, yuxarıda kef dəyəm. Baba, xiyar, birinci bir septim öldürdü, daha sonra məni öldürməyə çalışın. Mən nəyə girəm bura atıva? Xiyar, məni öldürürsən, mən qırmızıyam. Ah, eləmi? Septim, bax, yuxarıdan hədiyə göndərəm. Aha. Babaş, alasa da hədiyə. Siz niyə mən öldürməyə çalışırsınız, a**larsınız? Birbirinizi öldürün. İlan, ilan, ilan! Öl elə, babaş, öl elə, septim uçsun. Bax, babaş, sən zibirin. Babaş, bax, əsəbləşdirdin. Ay, bilə, çox mənasız öldürür. Of, babaş, of. Demişim, baxın, bana əsəb etmək olmaz. Yoxsa təzqi qalxır. Xiyar kimi yıxıldım. Victorious. Qoydum, dükana dedim. Vurmaq kifayət demiş bura. Nə baş verdi amı? Ay bilə. Mən necə öldüm Allah? Ay bilə. Ləstili. Uşaq prosta burada baş keçirəm hadi. Necəsiz? Mario kimi edirəm bu dəqiqə. Abi bak, bir tane hediye dönüp götlerini zıracaklar indi. Abi! Babaş, loh kimi kaldın? Ben hiç nelemedim. Ben hiç nelemedim. Ben bilirdim ki septim budacak. Yani ki bilirdim. Yaxşı, sen bilirdin hemşe. Görmedim, bəs sen kimi başın üstüne cümdüm. Hala yaxşı da. Mən bilirdim ki, mən vuracağım. Sən öbür... Nastradamus, de Nastradamus'un xalası oğludur. Babaşım, tacavüz elədik, babaşım. Ölmədin, hə? Gəl, çıx yuxarı. Çıx yuxarı, babaşım. Kömək eləyəcəm ölməyə. Mən vurma, mən vurma. Qoy, birincə tıpoyu öldürək. İndi isə gəl bura. Əclaqlar var, sağlı solu gəlirləri. Həh, gəl. Ay, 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 yıxıldım! Mıt! Ay, bu! Başı gitirəm, başı gitirəm. Ala taktika fikirləşirdim, bir də gördüm yerdəyəm. Nədər yıxıldım mən? Mən nədər yıxıldım? Ortadakı çox güclü bir şeydi, ortadakı qara dəlik silahdı. Öblə! Mən nədər öldüm, bliyət? Vurdum, öldüm. Ayda! Gör, qoydu silahı götürüm. Öl elə. Aaa! B! Babaş, loq. Loq, pajizni. Öl elə babaş. Uuu babaş getdi. Babaş burda. Babaş Gürcistan'a uçdu burdan. Bir şey var ya. I'm a lonely. I'm so lonely. Ay bilə. Öldü xiyar. I have nobody. I am my own. Bilətim mən də xiyar. Sənə də öldüm, ola. Mən də septim kimi öldüm. Qırıl burdan, gəlməmə yaxın.
say belə. Yaxın gəl. Gəlmə mənə yaxın. Öl elə. O söyləyəcəm mən. Əsəbimin işlədin söyləyəcəm. Ay belə silah imiş. Ey, tap. Silahı alan kimi göydə qoydu ya, silaha bax. Ay belə, mədiyəm getdim. Millət! Siyasi, öldün sən. Görürsən, qeyrətli ilandı, sahildə yaxın gəldi. Vəfalıdır. Bəlya! Götümü cırdım ama alınmadı. Bu söyüşüdür yoksa yok? Ben istedim söyüşsüm. Hadi o söyüşü cüldetmirəm da. Bəzi şeyler cüldetirəm. Cüldetdiyim şeyleri bilirsem. Uy blin! Allah bunu sağ verdim ki bunu götürüm. Babaşın götünü yandırdım. Babaş niye ölmür? Ha öldü axır ki. Yandı götüm. Öl elə. Nə? Niza attı lan. Bir dəqiqə Niza ilə nə tər güllü attı məsən? Nizanı attım özünü. Ha bilə, yaxın durmayayım ha. Bura sən ilan yeməliydi axı. İlanlar bu arada dövmək olur abi. Nə baş verir amıq? Sən mənlə tupoy. Melat bilirsiniz. İlanları dövmək olur. Biləsiniz. Mən nə vecmə ilan dövmək olur. Səftim dövmək istəyirəm. Ay bilə. İt it motherfucker. İt it. Necə oldun? Al baş ver. İlanla mağı səhv saldım. Ay bilə. Eyni şey deyil ki. Mən də elə səhv saldım da. Headshot elədim. Ala bir sən də balqabaq kimi götürdüsə o hamı birləşib o pisinə qarşı döyür. Bondu məndə. O makina vardı mı? Ona karşı bile şey. Uçuram. Ben ölürüm. O makina. O makina var mı alayım? Bizi öldürmezsen dalba yap. Ne tara öldürüm? Biz sen birinci öldürmese öldürersen ne tarsa. Alan beni vurma da arada. Seni vurmuram. Öldü elə. Ölün elə hamınız. Bəlkə bilsəydim nətər oynamaq olur dardım amma nə bilim. Hə, deyəcək indi mənə öyrətmədiniz oynamaq ona görə düzdüm. Hə, dəb bilmirəm nə qarmaq olur. Hə, gəl biz bilirik da bilet. Biz oyunu yükləyəndə bilirik. Hə, oynayırsınız. Nə olsun? Axırıncı dəfə nə vaxt oynamışam, yadımdan çıxıb heç. Babaş, mənim yanıma gəlmə. Ə, vurma. Ay bir atmaq yadından çıxmışdı ha F. Öl elə. Öl elə. Axtı şvayn, şvayn, şvayn ha. Ay şvayn, axtı şvayn. İkinci dünya müharibəsində də belə eləmişlər bax. Amma nə qədər də bunu oynayır o. Oy bir yenə gələcək. Bliya. Mən öldüm. Mən tükana dəydim öldüm. Ay bilə, ay bilə, ay bilə. Dalba, mən Mario oynamağa gəlməmişdim. Septim, bu axırıncı boss'u uçsan hava olsun sağ. Bu final boss'dur. Hala bu final boss deli bu babaşdı bilet. Əsl final boss'dur özlə. Niye ölmür ee? Niye bu da sür, ay bələ. Amık bazarmış sen bir po. Oy blöntür. Uf! Məzələni sən of. İnanmıram da yani. Baxın! Pro oyuncu olanda odur. Başlayan ki öldüm! De öl elə.
Salak. Gaganız bayaqdan sizə fora verir desin ki, ona görə indi. Babaş. A, dəni ölməyib heç kim. Elə biləm öldü sizə. Get wrecked. Allah yenə bayaqçından, yenə bayaqçından. Kim gəl oldu ona birləşirik. Gəlin də, gəl bir dəfəndə mən oynayım da. Hər hansı bir dəfən oynamız. Mələt! Mənə niyə vurursan? Allah sən yanıma gəlirsən də ona görə sağ dəyir. Necə vururlar? Ha, tapdım. Oha, çıxdı. Oh, of! Ola Diana, aa aa. Mən necə oldum, heç düşmədim. What the fuck? Gəlin bir də həmən götürüm də Pabratski. Yox, yox, amma kim götürürsə götürdü, yəni bir. Ola qoymursuz axı, ağzımın içinə girirsiniz. Dö ölün elə. Ola istirdin ola. Mag onu. Maverick. Mark tam o nişan alanda çox canı gedir, biləsən. Ha, sure. Ay ki, siz oynayamısınız. Bu dəfə bizə çatın idi, bu dəfə bizə çatın. Amma kədə abi. Çatın idi bizə bu dəfə. Fazlara fikir vermirsən, heysən. Level designer fikir vermirsən, sən oyundan başa düşürsün. Oyundan da problem var, oyunu səhv yığıblar. Baba gəl çək məndən. Oy bülü, tanıtır adamsan. Sən adam olmayasın da sən. Vurma. Mənəm. Özümüzünkü. Mənəm. Özümüzünkü nədir? Bu da öldürürdü nə mən bundan əvvəl. Ay bülü, tanıtır adamsan. Həl, axırı ki Holden qutardı bilə. Holden mənə düşməmişdi. Ay bülə. Dondu, ha düzeldi. Ay blyat. İlan götür, ilan götür. Blyat. Sıktım sen dişti. Ay bla. Dişti. Ay bla. Masaj. Al ilana bak, ben gözlüyor aşağıda. Sen. Ay bla. İndi uçsan nə deyim ta? Yox, yadanmadım. Hala, yaxşı silah yox edərim, naxtın ayım. Əlbəttə şu. Bəli, bu dəfə mən eləməliyəm onu. Əlbəttə niyə götlə başını yaxsın? Ölün elə ikiniz də. Qırılın burdan. Ay, bülüya. Film yox, vermədi. Hala başlayan ki, bunu qucağına düşür, öpülün. Mən vurma, özümüzü küyəm. Özümüzünki sən deyənə vururam da, brat, başqası o seni ziyərdir. Uy, blə! Əsəbdim, əs! Mən ayrıca qalmışım, niyə düşdüm öldüm? Ah. Buna çatdı silah yerə! Onlara bax. Ana! Mən necə öldüm? Ay bilə, səhv hesabladım məsafəni. Menüda mən aktiv eləmişəm. Səndə 49-dur, məndə 44, Magda 34. Ay bilə, 35 olacaq indi. Uf. Ağzıma sən. Nə yaxşı, bu dəfə nizad güllələmədi. Abuna baxı ya, ən birinci mənə apardı. Ala, heç nəsiz, bax, rəd silahsız. Gəşək. Nə? Mən öldüm axı. Get götür. Get götür. Ala, vəsiyom. Yaşan, öldün sən. Oy, necə? Necə? Götürdən şöp alaq qoydun, ağardı o. Deyirəm siz. Fora vermişəm sizə, brat, bilirsiniz.
Ay bla. Sözümü geri aldım. Die die die. Oy bla. Hepsi bu da. Hepsi bu da. Vay bla. Allah özümden historia çıkartasıydım güya. Fantastik. Sen öyle. Düşmeyecek de o. Aa yılan o tarafa ne terk geçti. Gel bırak Nizam var. Oy be. Nizam başıma kalktı değdi. Bu. Yine ne bileyim sarıyam ben. Sarı sandal. De öyle lan. Baba senle ben bir hal ayırır. Eydi septim. Ne saat göre baba şudacak bak. Hadi yaxşı da mə görə ha. Siz qal siz dalaşan Aysal elə ara. Babaşla mənim şotum bərabər. Mənim şotum bərabər. Mənim şotum şotum soruşuram. 41. Bura şotu gətir. Valla öldüm. Vurma vurma vurma. O da ona da. Sfera brat sfera. Allah təzə silahlar gəlmiş xəbərim yoxdur. Allah. Mənim şotuma bax da bilən brat mən bilmirəm. Allah 42-dir da 42. Yəni ən az məndədir 100%. Hə. Mən öldüm. Hüüü çeşti. Öpürəm baba baba baba. Ah! Aa elə bildim göyə oturacaq bəs eləmədi. Hara yıxıldım axı mən nə tər iş. Aaa! Oş oturdum. Ayatırı öpdüm mən orada. Mən elədim də. Of the sonra desin söyüşsəm ya videoda. Gəlsindən söyəcəm videoda bəlliyək. İlan apardı. Vay bile. Kaş. Kaş şaş. Aya öleceğim ben indi. Mala bak. Otur gizlenmiştin gör neyin adı. Uy bro lan. Kırmızının burada avantajı var. Etap onunla gizlenebilir. Yo bırak ben burada avantajım zaten yoktu. 0 0 0 ona bas sniper hükümünü de uzanıp böyle o kuraştı. Kırtsız. Bana boş vur da. Allah bana şey bırak. Çetetti. Necə öldüm, necə öldüm. Ula bu nə bəxtdir, bəxtdir. Amıq, dur canım al burda, dur canım al burda. Sıfatına oturdum Magın. İlana bak, ilana bak babaşın başını yiyir. Dur canım al. Ola ne, hala kaş oldu, sen öl. Kaş oldu, yem. Kaş oldu. Düzduran sensen mən ancaq. Ha görsən ona görə deyirik ki septemər qarşı döyüş. Heç dələmədim ancaq hoppanır. Çok qəşən yiyidim bana. Bax söyüş söymə düz deyir. Söyüş söymə əvvəzdə onunla döyüş. Valla bu söyür. Elə momentdə söyür ki mən sonra şey eləyirəm. Məcbur... Ay bu lənədə tur adamı. Silirəm oranı. Söyüş pis bir şeydir söyüş. Söyüş ən zor bir şeydir. Söyüş... Kanal açarsan söyərsən öz kanalında. Of bırak kanalında az söyleyeceğim özde ancak sağ söyleyeceğim yani. Hadi söy de ne varım. Bu momenti koy. Yani ki zamanat bilsin benim kanalım olsa sağ söyleyeceğim ancak kanalda. Salam aziz izleyiciler. Bugün nerede söyleyeceğim? Ölmüyüm oğlum. Amık azili ve buna bak. Sol tarafta azili futbol. Vur ipe vur. Demre vur demre. Demre vur düşsün. Bu. Of joyda slow motion dayandı yazdı oyuncum. Hayır bir dakika. Git bitti. Silah verdi buna.
Siz ben amı gördünüz. Bıçakladı məni özləb. Söhbətdə səhv. Bıçaq at, bıçaqlamadım, attım bıçağı sənə. Bıçaq var. Ola bilər, ola bilər. Ay bilər. Babaşdır cəllim oldu burdan. Öl elə. Səbi şut. Ay bilər, ay bilər, ay bilər. Udansan mə sən, lomusan, sumosan. Ay yox, uda bilərsən. Ud, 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 ud. Udassan, inanmam sənə. İlanla canı tapın. İlanlara bax sən canı aşağıdan. Onlara bak. Sen yetim. Abi lan. Bunda da var. Bunda da var. Sen vurdun, sen silahını ben götürdüm diyesen. Ay ikinci silah götürdüm. Ay bile. Babaşa silah verdi orada. Düştüm hem yanmayı sıradı. Oğraş. Yenə gəldim mən. Aa, sonra təcrübələnəsən ki, səni niyə öldürürəm? Amıq, mən gəldim. Ay, mən niyə əzildim? Buzun altında əzildin. Nə tər əzilə bilərdim orada? Orada mən əzilməməli idim. İlanlardan bir xeyir görmürəm bu şəxsən. Qırın bir-birinizi, qırın bir-birinizi, qırın bir-birinizi. Allah! Yılanlar apardı getdi. Dedim axı qırın bir-birinizə. Amma bu oyunda Chris olmaq lazımdır. Gözləməlisən ki, o birisi ikisi topu kimi bir-birini öldürsünlər. Oy bilə. Pajizni Chris olan adamlar üçün... Ay bilə, ay bilə! Real nice. Pajizni Chris olan adamlar üçün çətin deyib Chris olmaq burada. Burad, yəni babaş ona görə durdu. Babaş ona görə durdu. Baba şudur yoxsa ha indi hə. İndi hə yalan baxı. Allah sən nə tərsiyin altında? Ay bilə, ay bilə, ay bilə, ay bilə. Allah dayan, hey baqa düşüb level. Ay yox baqa düşmürdü, sən loxsan. Allah yox, buna bax. Sağa tut vur, ay slom, sağa tut vur, sağa tut vur. Ay lox. O sözsüz qəşəng. O avantaj ondaydı. Aha avantaj. Nə vurdun? Məni niyə vurursun? Yanıma gəlsən, vuracam da bəsən. Aseptom, sağa silah verin, götürmədin. Al, bura can silahını bax. Tapasda çırptın, ne verin? Kulaşnikı sağa verin, bax. Yerə, yerə vur, uçsun. Oh! Sısat! Sənin mən... Məndə autizm var, nə olar, məni çox döyməyin. Həcəmənə, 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 həcəmənə. Ay, bu, nətəri düşdüm. Muha. Muha. O bilə. Septimum durdum sonra. Niyə kəndiriz? Brat, brat, görürəm ki, əgər mən görürəm ki, uduzacam, onda septimi uduracam, səni yox, çünki sən yevreysən. Hayla, ala, ala. Septim, dostum sən ona görə belə eləm. Ala, yaxşı da. Deyim, əslində orada uda bilməzdim, fikir verdim ona, ona görə dedim, uzatmayayım. Orada uda bilməzdim. İkiyə bir oynayıram, ne oğlaşdı? Kebir niye oynuyorsun Burad? Hamı özünü atıyor çattı. Ne? Ölmedi ne? Son iki oyunda bildiğin oyunu sen. Uff! Gaşşeydi valla. O gaşşeydi. Bu gaşşeyi koydum ha. Bir dakika, bir dakika. Magniye göre ayrıldı. Hemşe ben... Abi ne tarım ben ne tez götürdün sen? Elinden aldım hiç silahı. Ne kadar loksun. Uff. Kim bizə enter qoydu? Aa, biz bir-birimizi öldürdük. Biz bir-birimizi past edin də öldürdük. Uff! Gördünüz! Siz bunu gördünüz. Fikir vermədim. Bilə, nə fikir edim mən. Oy bilə. Bunu gördüm, bax. Uff, headshot qoydum, ey yaxın. Bu qəşəydi, bax, bu qəşəng idi.
Hani ölürüm mi bir tane vuruşa? Çünkü nize attım sana. Ölme arkaya gir. Valla lazer. Lazer yok nize. Nize attım sana. Hala okey. Mag cidden olar. Murat babaşı ucuğa yıktım öldürdüm. Mag ağzı tam sen. Murat ben maksadım seni öldürmekte. Yakı demişim. Yalan diyor değil mi? Öyle bir şey yalan diyor. Ay s**tan bak. Ay sen o... Ben... Kim pardadır ben? Tanrı. Bütün günahlarıma göre. O kadar mı günah işlemişim? Hallara hardan bakırsınız? Vakti veren bir şey. Oy bla. Ben nasıl divardan çıktım? Sen ma ay yok. Öldürme, öldürme. Koy gitsin babaş götürsün. Koy gitsin babaş götürsün. Babaş götür. Oha. Fiyas koydu bla. De git uçtun, davay. Bırak yok, işin kılıcını götürmeliyim. Kılıç. Ay bla. Peki. Babaş. Mikrofona çok yakın abi. Mikrofonu ağzına aldın emmak. Çiş oldum oy bura. Bağışla. Gözlemirdim prosto. Hadi vur da bunu. Aşağı vur öleceğim. O billem ne kadar istiyor. O vurup onu salmak istiyor aşağı silahı. Abi bak prosto vur aşağı öleceği dözüm. Ben de belə eləyəcəm. Babaş, məncə özün təslim oldu. Yani. Ay bilə, az qalı ölmüş. Ay bilə! Jojo! Jojo momentin oxşadı. Jotaro! Diyo! Amık öz əlindən özünü uduzdurdun indi. Diyor! Davay vur. Amık eğil. Ay sol. Eğilindi. Yok alınma. Hadi uduzun da biriniz. Yok. Epik dövüş. Allah Naruto. Sen öl Naruto da baş. Naruto'dan bir mahve koyun bura. Naruto! Sasuke! Allah sen öl ninja savaşlardı. Kagemen Sina Jutsu. Rasengan. Aynen. Of. Of seni udmak için Murat. Mənə şey lazımdı, silah lazımdı. Ana! Ay loh parti yazık içimizden. Ay bile ben neler öldüm. Aa gülle vurdum niye ölmedi lan. Lom senin patikaları niye patladı sen? Abla. Get out of here. Eat it. Get out of here. Ne? Ha şu. Blö. Hıyar patlayan. Ala öz gülleminle öldüm. Gördünüz onu. Lomka sen sepetim. Lomka. Oy sağ olun. Ala niyəm mənim? Ola burada nəsə olurdu yadımdan. Vay mən bu ləvdə bax. Brat ölməyəcək. Ay bəs silahım yox oldu. Mən vurma. Ay bəs s**t. Ucuduracam sən səptim. Bax mən vurdun deyə. Babaşa bax. Ay bled, ben headshot koydular oldum. Babaşa bak. Ama mışkan sesini eşitirem bled. Tık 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 tık. Davarasın ga. Uf kaşay. Kaşay, o sözsüz kaşayıydı ona. Ama ben ah yanımda da ki bura düşmeyi olmazdı. Çetsene efe ben bura düşmeden oldum öyle. Ben loham yetiştim. Our files will be epic bled.
Özüm özüm biraz. Ama bura kim düştü? Hansı ahmak bu ilan düştü? Ne taruttum hiç bilmedim. İlanlar yedi onu. Maket yakın. Ece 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 benden. İlanlar yedi beni. Merhaba. Ne ben oldum ne tel? O o değil dışarı bazı ilanlar yedi. Ölmedin ha? Gel öldür, gel öldür. Alış alış. Ölmeyin, ölmeyin. Ben bir tane afı kıyam billahat. Ay billahat! Hiç ne işittim, babaşın sesi gelmir. Nasıl işittim sana? Abi sen de işittim. Değilim ki, Allah mı? Aşkına öldürmeyin ha beni. Murat öldürmür ama sadece çok eksik vaziyete koy. Demeli, gözlüğün görev. Valla bir kaldı, çıkıramayacak ama. Başla. Hadi vur olsun.